Abone olun, like edin, rey yazın, video linkini paylaşın. Sağ olun. Salam, 7-ci sinif 6.3 eksotermik və endotermik reaksiyalar mövzusunda suallara baxaq. Ümumiyyətlə, eksotermik, endotermik reaksiyalar nədir? Ətrafımızda, gündəlik həyatımızda da reaksiyalar baş verir. Bu, bəzi reaksiyalar zamanı istilik ayrılır, bəzilərində isə istilik udulur. Ekso xaricə deməkdir, termos istilik deməkdir. Eksotermik reaksiyalarda istilik ayrılır, yəni xaricə verilir. Endotermik isə endo daxilə deməkdir. Endotermiklərdə isə daxilə gedir istilik, yəni udulur istilik. Məsələn, fotosintez reaksiyası zamanı günəş enerjisi. Bilirsiniz ki, günəş enerjisi olmasa fotosintez reaksiyası getmir. Orada enerji udulur. Amma məsəl üçün biz qaçırıq, yeriyirik, hərəkət edirik. Bu zaman isə qida maddələri parçalanır və istilik ayrılır. İndi gəlin buradakı suallara baxaq, öyrəndiklərinizi tətbiq edin hissəsində. Deməli, birinci sualdan başlayaq. Gündəlik həyatınızda istiliyin ayrılması ilə müşahidə olan hadisələrə misallar göstərin. İstiliyin ayrılması ilə, məsələn, odun yanması, şamın yanması, odunun yanması, şamın yanması, kömürün yanması, benzinin avtomobildə yanması, bunları misal göstərə bilərsiniz. Sonra ikincidə isə deyir, fotosintez reaksiyası və qlukozanın canlı orqanizmlərdə çevrilməsinin eksotermik yoxsa endotermik reaksiyalara aid olduğunu müəyyən edin. Cavabınızı əsaslandırın. Deməli, fotosintez endotermik reaksiyadır. Çünki bitkilər günəş enerjisini udur və onu qlukoza yaratmaq üçün istifadə edirlər. Qlukozanın canlı orqanizmlərində çevrilməsi, yəni bu fotosintezin əksidir, tənəffüs prosesidir. Tənəffüs prosesi isə eksotermik reaksiyadır. Çünki qlukoza parçalananda enerji və istilik ayrılır. Yəni burada fotosintezlə bu qlukozanın canlı orqanizmlərdə çevrilməsi bir-birinin əksidir. Fotosintez olur endotermik, qlukozanın canlı orqanizmlərdə çevrilməsi isə bu eksotermikdir. Fotosintez endotermik, qlukoza eksotermik olacaq. Sonra keçək, öyrəndiklərinizi yoxlayın hissəsində. Eksotermik və endotermik reaksiyalar bir-birindən nə ilə fərqlənir? Eksotermikdə yazırsınız, istilik ayrılır, endotermikdə istilik udulur. Əsas fərq budur. Elə burada yəni istiliyin ayrılıb udulmasına görə bu reaksiyaları iki yerə bölürük. Abone olun, like edin, rey yazın, video linkini paylaşın. Sağ olun. Deməli, metanın yanma reaksiyasında istilik effektini nəzərə alaraq reaksiyanın söz tərkibini yaz. Metanın yanması deyir. Bildiyiniz kimi yanmaya kömək edən qaz oksigen qazıdır. Metan oksigen qazında yanır. Yəni oksigen qazı ilə reaksiyaya girir. Alınır buradan karbon qazı. Karbon qazı. Üstəgəl su. Üstəgəl Q yazırsınız burada. Bir dənə də plus Q yazın ardıcam. Deməli, belə yazdıq və bu reaksiyada eksotermik reaksiyada əgər onu soruşsa olsaydı, yəni istilik ayrılır burada. Belə, burada bu qədər. Sağ olun.